Bugün Beyləqan rayonunda böyük bir izdiham yaşandı. Hər kəsi bir araya toplayan 20 yanvar günü öz qanları, canları ilə tarix yazan şəhidlərin uca tutulan xatirəsi idi. Rayon mərkəzində şəhidlərin xatirəsinə ucaldılan abidə önündə düzənlənən tədbirdə rayon icra hakimiyyətinin rəhbərliyi başda olmaqla idarə, müəssisə əməkdaşları, polis nəfərləri, hərbçilər və rayon ictimaiyyəti iştirak edib. Müstəqilliyimiz uğrunda ayağa qalxan xalqımızın qəhrəmanlığının heç zaman unudulmayacağı bir daha özünü biruzə verirdi. Anım günündə rayon rəhbərliyi tərəfindən şəhidlərin xatirəsinə ucaldılan abidə önünə tər güllər düzüldü. Daha sonra anım gününə toplaşan iştirakçılar əllərindəki qərənfillərlə abidəni ziyarət edib və dərin ehtiramlarını ifadə edib. Şəhidlərin ruhuna göstərilən bu sevgi, ağır texnikaların, silahlı qüvvələrin qarşısına qorxmadan, əli silahsız çıxaraq, müstəqillik uğrunda mübarizəyə qoşulan həm yerlilərimizin xatirəsinin uca tutulmasına olan hörmətin əlamətidir. Məhz həmin gün Azərbaycan xalqının yeni səhifəyə yol açdığı qəhrəmanlıq səlnaməsi əbədi olaraq yaddaşlara həkk olundu. Bununla yanaşı, həmin gecə dinc sakinlərə qarşı törədilən vəhşiliklər də unudulmur. Öz qanı, canı ilə vətəninin müdafiəsinə qalxan qüdrətli igid Azərbaycan xalqının xatirəsi qəlblərdə dərin iz buraxdı. 20 yanvar faciəsi ölkəmizin tarixinə qəhrəmanlıq səlnaməsi olaraq yazıldı. 20 yanvar faciəsinin 30-cu il dönümü Ağstafada da ehtiramla qeyd olunub. Ağstafa şəhər şəhidlər xiyabanında keçirilən anım mərasimində öncə şəhidlərimizin xatirəsi bir dəqiqəli sükutla yad edilib, ruhlarına dualar oxunub. Ağstafa rayon icra hakimiyyəti başçısının Mavini Lalə Eyyubova və icra hakimiyyətinin məsul işçiləri, Ağstafa rayon idarə, müəssisə, təşkilat rəhbərləri, rayon hüquq mühafizə orqanlarının rəhbərləri, minlərlə rayon sakini şəhidlər xiyabanına gələrək 20 yanvar şəhidlərinin xatirəsini yad edib, şəhidlərin xatirəsinə ucaldılan abidə kompleksinin önünə rayon rəhbərliyi və ictimaiyyəti nümayəndələri tərəfindən əklil və gül dəstələri qoyulub, şəhidlərin məzarları üzərinə tər qərənfillər düzülüb, ölkəmizin azadlığı və suverenliyi naminə canlarından keçən şəhidlərimizin əziz xatirəsi böyük ehtiramla yad edilib. Anım tədbirində şəhidlərin qəhrəmanlığını vəsf edən şeirlər söylənib. Anım mərasimi günün birinci yarısına dək davam edib. 20 yanvar şəhidlərinin xatirəsi Saatlı rayonunda da anılıb. Şəhidlər xiyabanında düzənlənən tədbirdə rayon icra hakimiyyəti, idarə müəssisə əməkdaşları, ictimaiyyət nümayəndələri iştirak edib. Öncə şəhidlərin xatirəsi bir dəqiqəli sükutla yad edilib. Daha sonra şəhidlərin ruhuna dualar oxunub. Çıxış edənlər müstəqilliyimiz uğrunda ayağa qalxan xalqımızın qəhrəmanlığından söhbət açıb. Qeyd olunub ki, həmin gün xalq ağır texnikaların, silahlı qüvvələrin qarşısına qorxmadan əli silahsız çıxaraq müstəqillik uğrunda mübarizəyə qoşulub. Bununla yanaşı, həmin gecə dinc sakinlərə qarşı törədilən vəhşiliklərdən söhbət açılıb. Öz qanı, canı ilə vətənin müdafiəsinə qalxan qüdrətli igid Azərbaycan xalqının xatirəsi dərin ehtiramla xatırlanıb. Bildirilib ki, 30 il ötməsinə baxmayaraq 20 yanvar tarixi heçsə unudulmayıb və unudulmayacaq. Çünki həmin gün tarixi Azərbaycan xalqı öz qanı ilə yazaraq əbədi yaddaşlara həkk edib. Azadlıq uğrunda ayağa qalxan millətimizi vətənpərvərliyi ilə qəlblərdə əbədi olaraq yaşayır. Tədbir iştirakçıları şəhidlər xatirəsinə ucaldılan abidə kompleksini ziyarət edərək önünə gül dəstələri düzüblər. Axın-axın insanlar şəhidlər xiyabanına üz tutub şəhidlərin xatirəsini yad edib dərin ehtiramlarını ifadə ediblər. Ağcabədi rayonunda da şəhidlər xiyabanında 20 yanvar faciəsinin 30-cu il dönümü münasibətilə ümumrayon tədbiri keçirilib. Əvvəlcə, anım mərasimində şəhidlər xiyabanında Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Daha sonra rayonun tam orta məktəblərinin şagirdləri 20 yanvar şəhidlərinə həsr olunan ədəbi bədii kompozisiya ilə çıxış ediblər. Tədbirdə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin müvafiq sərəncamına əsasən saat 12:00-da 20 yanvar şəhidlərinin xatirəsi bir dəqiqəli sükutla yad edilib. Ağcabədi rayon icra hakimiyyətinin başçısı Rafil Hüseynov, hüquq mühafizə orqanlarının əməkdaşları, idarə, müəssisə rəhbərləri, kənd icra nümayəndələri, ziyalılar və rayon ictimaiyyəti 20 yanvar şəhidlərini 1941-45-ci illər İkinci Dünya Müharibəsində həlak olmuş döyüşçülərin xatirəsini və 31 mart azərbaycanlılarının soyqırımın özündə əks etdirən möhtəşəm abidə kompleksi önünə və Qarabağ müharibəsi şəhidlərinin qəbirləri üzərinə tər qərənfil dəstələri düzüb və onların ruhunu yad ediblər. Məmləkətimiz şəhid qəhrəmanlarının xatirəsini daim əziz tutur. 1990-cı ilin 20 yanvar gecəsində canlan keçən şəhid qəhrəmanlarımızın xatirəsini Qubalılar da daim hörmətlə anır. 1990-cı ilin qanlı yanvar gecəsində 4 nəfər Qubalı candan keçib, 3 nəfər isə yaralanıb.
Qubada şəhid qəhrəmanlarımızın anım günü rayonun küçəyi, kənd və şəhər qəbristanlıqlarında dəfn olunan 20 yanvar şəhidləri Elçin Qeybullayevin və Raqib Hüseynovun məzarlarının ziyarət olunması ilə başlayıb. Şəhidlik zirvəsinə ucalan qəhrəmanların məzarları üstünə tər qərənfillər düzülüb. Quba şəhərindəki şəhidlər xiyabanında 20 yanvar qurbanlarının xatirəsi böyük ehtiramla anılıb. Minlərlə qubalı şəhidlər xiyabanına gələrək qəhrəman vətən oğullarının məzarları üstünə gül dəstələri düzüb. Ölkəmizin azadlığı və ərazi bütövlüyü uğrunda mübarizədə həlak olanların xatirəsini dərin hüzn və ehtiramla yad ediblər. Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev 20 yanvar şəhidlər xatirə kompleksi önünə tər qərənfillər düzüb. Ziyarətçilər arasında rayon rəhbərliyi, şəhid ailəsi üzvləri, müharibə əlilləri və veteranları, ictimaiyyət nümayəndələri də olub. Mərasimdə bildirilib ki, 1990-cı ilin yanvarın 19-undan 20-sinə keçən gecə Sovet ordusunun ağır texnikası Bakıya yeridilib, silahsız insanlara atəş açılıb, nəticədə yüzlərlə insanın qanı tökülüb. Əməliyyatın əsl məqsədi müstəqillik həsrəti ilə yaşayan Azərbaycan xalqına dərs vermək, insanları müstəqillik yolundan döndərmək olub. Lakin keçmiş Sovet rəhbərliyinin bu məkirli siyasəti nəinki Azərbaycan xalqının iradəsini qıra bilmədi, əksinə azərbaycanlıları daha sıx birləşməyə sövq etdi. Bugün Qubada şəhidlər xiyabanını ziyarətə gələnlər şəhidlərin məzarları önündə əminliklə vurğulayırdılar ki, qəhrəmanlarımızın canlarını müstəqillik uğrunda qurban verdikləri Azərbaycan dövləti bugün bütün dünyada gücü və qüdrəti ilə tanınmaqdadır. Xaçmaz şəhərindəki şəhidlər xiyabanında 20 yanvar şəhidlərinin xatirəsi böyük ehtiramla anılıb. Anım mərasimində ilk olaraq Xaçmaz rayon icra hakimiyyətinin başçısı Elnur Rzayev xiyabanda uyuyan şəhidlərin məzarlarını ziyarət edib. Daha sonra minlərlə Xaçmazlı azadlığı və ərazi bütövlüyü uğrunda mübarizədə həlak olanların xatirəsini əziz tutaraq şəhid abidələrini ziyarət edib önünə gül dəstələri qoyublar. 20 yanvar şəhidləri Azərbaycan üçün azadlıq qığılcımı, 20 yanvar hadisələri isə müstəqil Azərbaycan Respublikasının təməl addımlarını biri oldu. Azadlıq yolunda canından keçmiş 20 yanvar şəhidlər arasında Xaçmaz rayon Uzunoba kənd sakini Zahid Abdullayevin də adı var. Həmin o qanlı hadisələr olmasaydı 61 yaşı olacaqdı. İki oğul və bir qız atası olan 1959-cu il təvəllüdlü Xaçmaz rayon Uzunoba kənd sakini Zahid Abdullayev də tankların, güllələrin qarşısına silahsız çıxan mərd vətənpərvərlərimizdəndir. 30 il keçməsinə baxmayaraq hələ də dünənimiz kimi xatırlayırıq o günü. 20 yanvar küçələrində təcili yardım maşınları tez-tez gəlməsini, itkin düşmüş insanların yaxınlarının ahnaləsi. Onu da bildirək ki, bugünkü gün 20 yanvar şəhidləri ilə yanaşı Azərbaycanın ərazi bütövlüyü uğrunda şəhid olanların hər biri dərin hüzn hissi ilə yad edildi. İnsan yaşayır və ən son bu dünyaya gözünü əbədi yumur və onları tarix öz ağuşuna alıb yaddaşlardan silir. Amma bir sıra insanlar var ki, onlar bu dünyadan köçdüklərində belə hər çağın insanları onları yad edib və dərin minnətdarlıq əlaməti olaraq adlarını daim qəlblərdə yaşadırlar. Məhz bu günün qəhrəmanları kimi 20 yanvar şəhidləri bu gün kiçikdən tutmuş böyüyə qədər hər kəsin qəlbində yaşayır. Siyəzən rayonunda da 1990-cı ilin 19 yanvarından 20-sinə keçən gecə şəhid olan qəhrəman vətən övladlarının xatirəsi ehtiramla yad edilib. 30 il əvvəl Sovet ordusunun xəbərdarlığı etmədən Bakıya silahlı basqını, dinc əliyalın insanların gülləbaran edilməsi, hətta qadağan olunan silah və sursatlardan istifadə olunması Azərbaycan xalqının azadlıq istəyinə, azadlıq arzularına qarşı yönələn qəsd idi. Vəhşicəsinə törədilən bu qəsd tariximizin qanla yazılan səhifələrindəndir. Həmin vaxt 147 nəfər mülki şəxs amansızlıqla öldürülüb, 744 nəfər dinc günahsız insan yaralanıb, 841 nəfər qanunsuz həbs edilib. Bu dəhşətli faciənin acı xatirəsi yanvarın 20-sində səhər saatlarında Siyəzən şəhərindəki şəhidlər xiyabanında minlərlə rayon sakininin iştirak etdiyi anım mərasimində bir daha yad olunub. Siyəzən rayon icra hakimiyyətinin başçısı Novruz Novruzov şəhidlər xatirə kompleksi önünə əkilil qoyub, rayonun idarə, müəssisə və təşkilat rəhbərləri, şəhid ailəsi üzvləri, əlil və müharibə veteranları, ictimaiyyət nümayəndələri, şəhid məzarları üzərinə tər qərənfillər düzüblər. Mədəniyyət işçilərinin ifasında qanlı faciəyə Azərbaycana, milli ordumuza həsr edilən ədəb-bədii kompozisiya nümayiş etdirilib, şeirlər səsləndirilib. Salyan rayon mərkəzi kitabxanada 20 yanvar şəhidlərinin əziz xatirəsinə həsr olunmuş tədbir keçirilib. Tədbir kitabxananın əməkdaşı Xəyalə Mehdibəylinin çıxışı ilə başlayıb. Tədbirdə Qələbə qəzetinin əməkdaşı, publisist şair Əziz Ağa Məmmədli, Muğan Regional Yazıçılar Birliyinin sədri Nəbir İbrahimov, Ziyalılar Birliyinin sədri Allahverdi Piriyev fikir söyləyiblər. Daha sonra 4 saylı tam orta məktəb və Kürqaraqaşlı kənd tam orta məktəbinin şagirdləri şəhidlərin xatirəsinə həsr olunmuş kompozisiya göstəriblər. Sonda şəhid Elçin İmanovun qardaşı Fuad İmanov nitq söyləyərək tədbiri yekunlaşdırıb.
Azərbaycanın hər yerində olduğu kimi Göyçayda da 20 yanvar faciəsinin 30-cu il dönümünə həsr olunan anım mərasimi keçilib. Minlərlə Göyçaylı 30 il əvvəl Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda şəhid olan insanların əziz xatirəsinə ehtiramla yad edib. Şəhidlərin qəbirləri üzərinə qərənfil və əkilil qoyulub. Rayon icra hakimiyyətinin idarə müəssisə və təşkilatların kollektivləri Gənclər Şəhidlər Xiyabanına toplaşıb. Gün ərzində Şəhidlər Xiyabanının həzin musiqi sədaları ilə sakinlər öz qəhrəman oğullarını məzarlarını ziyarət edib. Qeyd edək ki, 20 yanvar faciəsinin qurbanları arasında 2 nəfər Göyçaydandır. Onlar rayon sakinləri Rauf İsayev və Mehman Muradovdur. Bərdə rayonunda da 20 yanvar faciəsinin 30-cu il dönümü ilə bağlı anım mərasimi keçirilib. Mərasim iştirakçıları Qəhrəmanlar Parkında 20 yanvar şəhidlərinin xatirəsinə ucaldılan abidə kompleksini ziyarət ediblər. Abidə kompleksinin önünə gül dəstələri düzərək ölkəmizin suverenliyi və ərazi bütövlüyü uğrunda canından keçən vətən övladlarının xatirəsini böyük hörmətlə anıblar. Saat 12:00-da bütün ölkə ərazisində olduğu kimi Bərdə rayonunda da 20 yanvar qurbanlarının xatirəsi bir dəqiqəli sükutla yad edilib. Azərbaycan xalqının qan yaddaşı, Milli Azadlıq Hərəkatının silinməz səhifəsi olan 20 yanvar faciəsinin 30-cu il dönümü Cəlləbadlı Ümumxalq Hüzün Günü kimi qeyd olunub. Səhər saatlarından başlayaraq minlərlə Cəlləbad sakini Şəhidlər Xiyabanına gələrək müstəqilliyimiz uğrunda canından keçən şəhidlərimizin xatirəsini ehtiramla yad ediblər. Anı mərasiminə gələn hüquq mühafizə orqanlarının, idarə, müəssisə və təşkilat rəhbərləri, şəhid ailələri, ictimaiyyətin nümayəndələri şəhidlərin xatirəsinə ucaldılan abidə kompleksinin önünə əkilil və qərənfillər düzüblər. Masallıda da 20 yanvar şəhidlərinin xatirəsi anılıb. Səhər saatlarına başlayaraq minlərlə rayon sakini 20 yanvar şəhidlərinin xatirəsini böyük ehtiramla yad etmək üçün şəhidlərin xatirəsinə ucaldılan Qəhrəmanlıq Parkına axın ediblər. Anı mərasimində rayon ictimaiyyəti, hüquq mühafizə orqanları, idarə, müəssisə və təşkilat rəhbərləri, məktəblilər, ziyalılar, 2-ci Dünya və Qarabağ müharibəsi veteranları şəhidlərinin abidəsi önünə əkilillər, təzə tərgül dəstələri qoyaraq şəhidlərin ruhuna dualar oxuyublar. Eyni zamanda rayon ərazisində matəm əlaməti olaraq Azərbaycanın dövlət bayrağı indirilib. Bakı vaxtı ilə saat 12:00-da rayonun bütün ərazilərində şəhidlərin xatirəsi bir dəqiqəli sükutla yad edilib, nəqliyyat vasitələrində səs siqnalları verilib. 20 yanvar faciəsinin 30-cu il dönümü Yevlaqda da anılıb. Rayon icra hakimiyyətinin başçısı Anar Tağıyev, idarə müəssisə təşkilat nümayəndələri, rayon sakinləri 20 yanvar abidəsini ziyarət edərək önünə tər qərənfillər düzüblər. Anım tədbirində böyük insan izdihamı müşahidə edilib. Rayon icra hakimiyyətinin başçısı Anar Tağıyev anım mərasimində şəhid ailələri ilə görüşüb. Tədbir Bəşir Səfərovlu adına Yevlaq Xalq Teatrında davam etdirilib. Çıxış edənlər faciənin xalqımızın tarixində dərin iz buraxdığını bildiriblər. Azərbaycan xalqının tarixinə qanlı yanvar faciəsi kimi daxil olan 20 yanvar faciəsindən 30 il keçməsinə baxmayaraq, xalq hər il bu faciə qurbanlarının xatirəsini yad etməyi özünün müqəddəs borcu hesab edir. Salyan rayonunda Azərbaycan xalqının qan yaddaşına əbədi həkk olunmuş 20 yanvar faciəsinin 30-cu il dönümü ilə əlaqədar izdihamlı anım tədbiri keçirilib. Tədbirdə rayon icra hakimiyyətinin başçısı Sevindik Ətəmov, hüquq mühafizə orqanlarının, idarə, müəssisə və təşkilatların kollektivləri, rayon ictimaiyyətinin nümayəndələri iştirak edib. Tədbir iştirakçıları 20 yanvar şəhidləri abidə kompleksini, 20 yanvar şəhidi Elçin İmanovun məzarını və şəhidlər xiyabanını ziyarət edib, önünə tər gül dəstələri düzərək, ölkəmizin azadlığı və ərazi bütövlüyü uğrunda şəhid olanların xatirəsini ehtiramla yad ediblər. Anın mərasimi sonra Dövlət Kukla Teatrının inzibati binasında faciənin dəhşətlərini əks etdirən rəsim sərgisi və Mədəniyyət Mərkəzinin kollektivinin ifasında 30 yaşlı 20 yanvar adlı ədəbi bədii kompozisiya ilə davam etdirilib. Tədbirin sonunda rayon icra hakimiyyətinin başçısı Sevindik Ətəmov 20 yanvar şəhidi Elçin İmanovun ailəsinə baş çəkib, valideynləri ilə görüşüb.